Akşam saatlerine doğru ekser rayonlarda havanın soyması müşahid olunur. Bölgelere qar yağıb, Xəzərdə isə dalganın hündürlüyü 3 metre çatıb. Gözlənildiyi kimi ölkə ərazisinə siklonun yaxınlaşması ilə artıq hava şəraitinin dəyişməsi müşahidə edilir. Saat 20-yə olan məlumata əsasən Respublikanın bəzi qərb və şimal rayonlarında yağıntı qeydə alınır. Qədəbəy, Quba, Şaxdağ, Sarıbaş, Qaxda, Qırızda qar yağır, Şəmkir, Şaxbuz və Qusar rayonlarında yağış müşahidə olunur. Şimal-qərb küləyi xınalıqda 23 metr, Saniyə, Naftalanda 21, Neftçalada 20, Yardımlı Tərtər Şəmkirdə 16, Bakıda və Abşeron yarımadasında isə 15-18 metr saniyədə güclənib və bu sahədə olan məlumata görə dalğanın hündürlüyü dənizdə 2,8 metrədək yüksəlib. Proqnozlara görə sabahdan başlayaraq Bakıya və rayonlara sulu qar, qar yağacaq, güclü külək əsəcək. Yanvarın 20-si axşamdan 21-i gündüzədək çovğun olacağı, 21-i 22-sində isə gecə yolların buz bağlayacağı ehtimal olunur.